Salam əziz dostlar, 10 gün əvvəl mən bir video paylaşmışdım ki, Lənkəranda şəhid ailələri üçün göndərilən pulu dələduzlar vasitəsilə mənimsənilib. O videoda biraz anlaşılmazlıq var idi. O adı çəkilən insan ki var, Gürcüstanlı elçin. Sadəcə bu dələduzlar bizə başqa bir elçinin şəklini atmışdılar. Qubadan Ləzgi qardaşımız çox yaxşı insandır, sonradan biz ondan tanış olduq. Onun heç bir günahı yox idi bu işdə. Bir sonra səhvimizi düzəltdik, hemen videoları sildik və mən üzr də istədim o elçindən, onun şəklini öz videomda paylaşdığım üçün. Demək, vəziyyət nə yerdədir? Şəhid ailələri üçün göndərilən pulu bir qrup adı mənimsəyiblər, bir plan çəkiblər, bu planla mənimsəyiblər. Bugün bir şad xəbər aldıq ki, Bakıda polis baş mütəşəkkil idarəsi var polisin. El arasında banditizm idarəsi kimi tanıyırlar. O idarəyə də müraciət etmiş şəhid ailələri. Bakıda o pulu verən, o saxta pulu verən insan nəhayət ki yaxalanıb, inşallah qanuni cəzasını alacaq. Amma bizim növbəti istəyimiz, Kərbəlayı siz buyurun, növbəti istəyimiz nədir? Əvvəla öz dövlətimizə təşəkkürümüzü bildiririk, öz polislərimizə təşəkkürümüzü bildiririk ki, belə şərəfsiz, layiqətsiz insanları tez axtarıb tapırlar. İstəyimiz nədir? İstəyimiz budur ki, Lənkəran rayonunun Kala Küsək kəndinin sakini Mail adlı saxta pulla məşğul olan o tutulsun. Gürcüstanlı vətəndaşı olan Elçin adlı saxta pulla məşğul olan tezliklə tutulsun. Biz dövlətimizdən bunu xahiş edirik. Biz şəhid ailələri, şəhid atasını xahiş edirik tezliklə. Çünki bizim uşaqlar üçün göndərilən pulu onlar indi bu dəqiqə Türkiyədə, İstanbulda oturublar, o pulu xərclər yerlər çəkirlər özlərisini. Zahir ata, siz nə demək istəyirsiniz? Biz şəhid ailələrində dövlət tərəfindən həmişə dəstək olur. İnanırıq ki, bu işdə də bizi dəstək olarlar. İnşallah. Hüquq mühafizə orqanları tərəfindən inşallah onları cəzasını da çəkir. Bir nəfər həbs olunub, bir dəqiqə Bakıda həbs olunub. Bəli. Amma o iki nəfər xaricdədir, səhv etmirəm. İstanbulda. Türkiyədədirlər, inşallah Interpol vasitəsilə onlar da axtarışa verirlər. İnşallah. Onlar da heç olmasa cəzasını alasınlar. Siz sakit olasınız ki, biləsiniz ki, gələcəkdə belə problem yaşamasınlar. Onların bir üzvü də var, o da Astara sakinidir. Onun və işinə məşğul olurlar. Yenə də öz polislərimizə minnətdarlığımızı bildiririk. Bizə də xəbər gəlib çatdı ki, Astara rəisi, polis rəisi bu işdən məşğuldur. Ona da öz təşəkkürümüzü bildiririk. Sağ olsunlar ki, biz şəhid atalarının qulluğunda dururlar. Çox sağ olun. Sağ olun.